Burada bir dayımız da var. Yusuf kişi. 70 yaş var maşallah. Tö tö tö. Hiç 70 yaş. Gel bura. Gel. Gel Yusuf dayı gel. Sana dayı diyebilirim ta. Yusuf kişini bize getiren məqsədi dememişten qabaq istəyirəm ona biraz sorğu sual eləyəm. Mikrofonu götürü. Biraz qaldır. Yusuf kişi hardan gəlmisiniz? Naxçıvandan. Naxçıvandan gəlmisiniz. Naxçıvanın harasından? Babəkir rayonu Cəhri kəndi. Babək rayonu Cəhri kəndindən. Bəli. 70 yaşınız var. Bəli. Amma maşallah Allah can sağlığını versin. Heç o yaşı verməzsən. Maşallah canın suludur. Kimdən yaşayırsınız? Tək. Tək. Həyat evidir. Bəli. Bağın, bağçan da var. 17 sotdu, 2 mərtəbə ev eşiyim. Hə. Tək qalmışam. Ağac, uğac, hər şey. Hər bir şey. Hər. De görüm, Naxçıvan göycəsi var. Ola. Ola, o da var. Hə. Bəs yaxşı, yeməyinə, içməyinə. Kim, mikrofonu biraz yaxın tutun da. Özüm elə əlimdən nə gərsən eləyirəm. Altdan tutma, belə deyə, ayısa. Yaxşı, bak, 70 yaşına qədər nə işlə məşğul olmuşsunuz? Mən es buldozerdə işləmişəm də, torpaq eləyəndə. Buldozer, hə. Neçə müddətə qədər? Elə bu yaxınlara qədər. Ayısa. Pensiyaya çıxana qədər. Pensiya. Nə qədər pensiya alırsan? 400 manat. 400 manat. Gəl başdan başlayaq. Bəli. Bak, harada doğuldun, necə bir ailədə doğuldun, neçə bacı qardaş idiniz, aileniz necə idi? Bak, oradan başlayaq, gələcək, mıs-mıs deyib, gəlin Mustafa'ya çıxacaq. Ailəm... 70 il əvvələ gedir. Atam müharibə veteranı olub. Aha. Öz dayısı qızını almışdı. Oradan gəl, boşuyur, kəbindən boşuyur, gedir müharibəyə. Aha. Gələndə bir qollu gəlir. Aha. Gəlir, gedir, mənim anam alır. Aha. Mənim anamdan iki uşaq olmuşmuş. Sonra onu qavalayır atasının evinə. Gedir, qonşuda bir qadın varmış. Bir dəqiqə. Cavan qız. Bir dəqiqə deyəm. Buradan tutun. Aysa, yaxın tutun. Aha. Deməli, müharibədən gələndən sonra gəldi sizdən ailə, ananızdan ailə qurdu. Bəli. Ailə qurandan sonra iki evlat dünyaya gəlir. İki evlat oldu. Ondan sonra sizin ananızı da qovalayır. Gedir, ötürür anasının evinə. Qonşuda qız varmış. Hə. Onu alır, gətirir, toy eləyir. Aha. Toyza çaldırır. Hə. Mənim bacım ilə qardaşım o toyda oynayırlar. Oynayırlar o toyda. Bəli. Sonra gedir anamı da gətirir. Onda sizin neçə yaşınız var idi orada? Onda. Mən heç anadan olmamışdım. Siz ikinci. Məndən böyüyü var. Sizdən böyüyü. Bir bacı, bir qardaşım vardı. Onda siz elə anadan olmamışdınız. Bacım rəhmətə gedib, qardaşım birdən Mərdəkəndə yaşayır. Yaxşı. İndi qulaq asın. İkinci. Qulaq asın. Bir dəqiqə. Arvatdan qarışdırdım. Qulaq asın. Deyil. Mənim anam ikinci arvatdır. Sizin ananız ikinci arvadıdır. Bəs deyirsən ki, toyda mənim bacım qardaşım, siz ögey bacınız qardaşınız oynayırdı. O bəy olmuş ki, biz dədəmiz birdir. Dədəmiz birdir. Hə, bir doğma. Ay Allah, görürsən, ögey saymır. Yox, ögey deyil heç biz. Hə. Ona ayrıdır, dədəmiz birdir. Ay sağ ol. Biz doğma. Yaxşı. Deməli, o xanım, dədəniz toy çaldırır, sizin ananızı alır. Üçüncü arvadı alır. Üçüncü arvadı alır. Birinci arvadı demirəm, boşuyur, gedir müharibəyə. Birinci arvadı boşuyur, gedir müharibəyə. Öz dayısı qızı. Gəlir, ikinci arvadı alır. İkinci arvadı alır. Bir oğlu, bir qızı olur. O qız ölüb, qardaşım da burada. Dayısının qızından uşaqları var idi, birinci xanımından. Yox. Müharibəyə gedəndə uşağı var idi. Bir dənə oğlu var. Bir dənə oğlu olur. Rəhmətə gedib, o da rəhmətə. Hə, yaxşı. Bir dəqiqə. Sonra üçüncü xanımı aldı. Üçüncü arvadı gətirir, toy eləyir. Hə. O bacımla qardaşım o toyda oynayır. Aha. O günlər söhbət edirəm, deyirəm ki, sən oynayıbsan. Deyir, çıqqılıydıq da, yadımıza gəlmir. Nə bilsin, hə, elə demokratik ailə olub, o vaxtı. Yaxşı, siz nə vaxt dünyaya gəldiniz onda? Mən 54-də dünyaya gəldim. 54-cü ildə dünyaya. Mayın
Mayın 9-unda. Mayın 9-a buğa bürcüsüz. Bəli. Hə. Bəli, üçüncü xanımla. İkinci xanımla. Sən çaşdırırsan bizi. Mən çaşdırmıram, sən. Siz atanız üçüncü xanımı alanda sizin neçə yaşınız olur? Üçüncü arvad, üçüncü arvaddan alıb 4 oğlan, 2 qızı var. Onda siz var idi? Əlbəttə ki vardı. Siz də oynamadınız bəs toyda? Mənim anamı 2 uşağı olanda ötürüb anasının qapısına. Hə. Ondan sonra siz olmuşsunuz onda arada. Bəli, toydan sonra da. Toydan sonra. Demirəm, onda siz onda ananızın bətrində olmuşsunuz da yəqin. Yox, yox. Heç onda istoz yox. Bəs yaxşı, 3-cü arvad alıbsa sən necə olmusan? Aldım, istemirəm, ikisində bir yerdə saxlayıram. Bir yerdə saxlayıram. Arvada ailə eləyəndən sonra bu xanımla da deməli, ailəli olub, o xanımla da ailəli adamdır. Bir ilə üç. Bəli. Bir yerdə yaşamısınız. Bir arada idarə eləyib də maşallah. Belə iki ilə üç. Bir evdə qalıblar. İki ilə üç, hə, başa düşdü. Bir arada idarə eləyib. Hə, indi başa düşdü, başa düşdü. Birinci gedib də. Hə, indi. Ay, necə bacarırım, necə idarə edirəm. Bacılar olublar da, ikisi bir evdə. Allah hamd olsun. Bir yerdə, bir döşəkdə yalıblar. Sən Allah. Valla. 6 uşaq ondan olub, 3-cü arvaddan. Hə. 4-də biz. Böyük qızı mənlə 6 ay balacaydı. Onun böyük qızı mənlə 6 ay balacaydı. Mən 6 ay qabaq olmuşam. 6 aydan da sonra o qız olub. Rəhmətə getdim. Burada Allah rəhmət eləsin. İndi sən mənə de görüm. Ümumiyyətlə, bax deyirsən ki, bir evdə yaşamışsınız da. Bəli. O analıq deyək də, analığın. Analıq mən demənəm ona. Sən Allah. Bizi o böyüdüb də. Anam rəhmətə gedib. Sonradan ananız rəhmətə getdi. Məndən xırda qardaşım olub. Demək, naxoş olub, tüküb balinisiyə. Orada da balinisədə də bir qarafat olur da, iki qarafat verib, iki xəstəyə. Uşağı qoyub qızada, qarafata. Özü məni qoyub qarafata. O, özü də zahıymış. Orada söyüq vırıb, sətəlcəm olub, ölüb. Demək, üç qardaş bir bacı bunlandı bu öləndə. 6 uşaq da onlandı. Onun böyük qızı məndən 6 ay balacaydı. Bir dəqiqə, mənə qaranlıq qalan... Onda siz ana üzü görmədiniz. İlham əlim, mənə qaranlıq qalan bilirsiniz nədir? Yəni, eyni anda həm o xanımdan, həm bu xanımdan uşaqlar olub. Və ağzında nə danışır? Deyir, sağında bir xanım yatıb, solunda bir xanım elə bir evdə qalır. Bir evdə yaşayırmışlar. Bir evdə hər iki xanımdan eyni zamanda uşaqlar olub. Bəli, bəli, eyni zamandan. Ondan da olub, ondan da. İkisi də eyni vaxtda hamilə olublar. Və o xanım, bunun anası xəstəxanada olub və orada onu yedizdirib, sonra qoyub onu soyuq olub, ondan sonra o xanım dünyasını dəyişir. Dəyişib sizi, sənin anan dünyasını dəyişir. Səni saxlayır o birisi qadın. Bu da mənim yadıma gəlmir ki, o körpə olmuş da, çox ola... Öz anası yadına gəlmir. 2 yaşım olub. Mənim yadıma gəlmir, mən ana görməmişəm. Yaxşı. Bu arvad bizi böyüdü. Bu arvad sənə necə analıq elədi? Eləyib də, öz evlatdan da böyüdü, bizi də böyüdü. Axı, o biri ananın dadını görməyib deyə, onun üçün bu ana daha... Düşünüb ki, ana belə olur da. Həlbəttə ki. Yox, niyə? Niyə? Aparmışaq elə deyə bilərdi. Bilsiniz necədir? O öz anasının analıq dadını görmədiyinə görə onu saxlayan ananı ana bilib özünə. Sizə bir söz deyək. Bəkür, nə dedir? Bacı deyir, deyək. Qulaq asın, qulaq asın. Əslində, Naxçıvanda çox vaxt analara bacı deyirlər. Sizə bir söz deyim də. Bu adama deyirəm ki, analıq üzr istəyirəm. Deyir ki, yox, mən ona analıq deyə bilmərəm. Yox, baxa, bizi böyüdü, baxa. Bizi böyüdü. Görürsün? Hesab eləmirsiniz ki, iki qadının bir evdə yaşaması ananızın səhətinə təsir eləyib. Ata bir, ana bir, demirəm, 4 bizik. Hə, 4. 6-sı da bu üçüncü arvaddandır. 6, 10, 10 uşağa baxıb bu qadın. Bir dənə də böyük, o ana ilə gedib də. O anası ilə gedib. Amma bu qadın 10 dənə uşağa baxıb. 10 dənə uşağa baxıb. Nə vaxta qədər baxdı bu qadın? Rəhmətə gedənə qədər. Sizdə atam rəhmətə getdi, sonra da... Onda siz neçə yaşınız var idi?
Mən də 2 aydım bu. Evlənmişdim. Evlənmişdim deyəsən. Evlənmişdim, hə. Heç yaxşı, bax indi açıq etiraf edək də. 70 yaşınız var da. Burada açıq səbimi danışırıq. Heç evdə eşitdinizmi ki o sözü ki, məsələn o qadın atana desin ki, bunları yox, aparaq qoyaq. Yox, onların içinə heç biz qarışmazdıq. Yox, yox, onu demirəm. Yəni heç qadın bir eşitdirdimmi ki atana ki, heç olmasa aparaq bunların birini ikisini qoyaq internetə. Allah eləməsin, hə o elə bir həfsələli adam deyildi. İnan vırardı, arvad öldürərdi. Sən Allah. Valla, nə danışsan? Qanun qanundur. Onda televizor yoxdur, bu telefon yoxdur. Qanun biridir, evdə aqsaqqal biridir. Bax, yaxşı, yaxşı, yaxşı. Bax, onun ondan 6 dənə yaydı, siz 4 dənə. Bax, süfrəni salırdı, hamımız otururdu. Hamımız, hamımız. Heç orada ögey doğmalıq hiss edirdiniz ki, yox. O öz, özündən yox, olan balalarına çox yeməyiniz sizə az. Övək doğmalıq olmayıb, hamımıza eyni baxır. Adı neydi xanımın? Zərnişan. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Zərnişan onun, xanım, 10 uşağa baxan xanım, onun ruhu qarşısında baş əyirəm mən. Sağ ol, sağ ol. Bax, o da anadır. Bəli. Bax, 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 bəsli xanım. Yo, bax, bu oturanın anası da anadır. Baxıram, görürüm də. Dırnaq arası. Müqayisəyə gəlməsin, ham əllim olar. Görürsünüz? Bu evlat saxlamayıb. Elə başından edib deyib, əşkəsiniz, elə şey olmaz. Mənim atam elə bir kişi olubdur ki, onun dediyi qanunudur. İndi yaxşı, yaxşı, gəl belə eləyək. Deyirlər ki, atalar, atalardan sonra oğullar, oğullar var, atalarının yolunu gedirlər. İndi sən mənə də görürüm, sən yox, neçə dəvə evlənmişsən? Allah eləməsin, biz o yolu getməmişik. Neçə dəvə evlənmişsən? Öyle bir dəfə. Bir dəfə. Yaxşı. Onu da apres elədilər. Hə. Bağırsağın qoydular bura böyrünə, burada Bakıda. Yaxın tut mikrofonu, belə tut da qurban olum sənə. Baba, baba, buradan tut. Hə. Ay, sağ ol. Hə. Bunu bırax. Hə. Hə. Bakıda apres elədilər. Əməliyyat elədilər. Bəli. Bağırsağın qoydular böyrünə. Aha. O da bir 5 il qaldı hələ xəstə. Özüm... İndi rəhmətə gedib də. Hə. Allah rəhmət eləsin. 9 ildir. 9 ildir. İndi bəs kim? 5 uşağım var. 5 uşağım var. 3 qızdı. 3 qız. Neçə nəvəm var? Nəvəm 15. 15 dənə nəvəm var. Bəli. Neçə nəticəm var? 6 dənə. 6 dənə nəticəm var. İndi sən onlarla bir yerdə yaşayırsan? Yox. Kimlə yaşayırsan? Tək. Tək. Niyə? Neyim ki, baxan yoxdur da. Baxan yoxdur. Hərə öz evindədir. Yox, gəlin belə danışaq. Sizə baxan yoxdur, yoxsa kızlar, özünüz... Kızlar. Baxın, mənim atamın da, üzr istəyirəm, mənim atamın da 5 evladı var, mənim rəhmət, anam da 10 ildir rəhmətə gedib. Amma biz atamı heç vaxt tək buraxmarıq, heç vaxt tək qoymarıq. Baxın, var. Necə olur sizcə 3 qızınız, indi qızları qoyaq da mentaliteti, oğlan baxar ataya. Necə olur sizin oğlanlarınız sizə baxmır? Gəlin, bəlkə siz özünüz istəmirsiniz. Yox, axı onların da hamısının problemi var. Mən deyəm, mənəm ki, sən gəl mənə bax ki, nə? Dayı, heç bir bayaqdan biz ailə dəyərlərindən də heç bir problem, heç bir imkansızlıq, kasıbçılıq belə bəli, bir valideyninə qarşı məsuliyyətsizlik üçün səbəb ola bilməz. 15 nəvədən biri bir sizə səbəb ola bilər. Qınamayaq da, qoy bir danışsın görək, bəlkə gəlib gedirlər. Tahirə xan, mən bilirsiniz nə düşünürəm? Mən düşünmürəm ki, dayının adının zəhmət olmasa... Yusif. Yusif. Yusif, yəni dayının inanmıram, mənim atamla yaşıdı. İnanmıram Yusif dayının evlatları ona baxmamaq istəyir. Yox, mən inanmıram buna. Çünki onun atası, o öz deməli ata Yusif dayı öz atasından danışdı ki, necə bir kişi olub, həmin o kişinin oğludur. Amma özü də elə bir ifadə işlətdi ki, qoyduğu, baxmırlar da. Mən inanmıram ki, o qoyduğu tərbiyəyə görə oğlanlara baxmasın. Şirin dayı, Şirin dayı, Yusif kişinin elə özündə də bir problemlər ola bilər. Bir dayanın da, bir dəqiqə. Kişinin gəlinlə dolanan bir qələtə deyil. Bir dayanın da, gəldi, çıxdı, indi görək nədir, gələcək də ondan sonra siz danışarsınız. 5 il xəstə olub. Hə. Onun hamısını özüm baxmışam. Hə. Balalarım da hamısı. Allah köməyiniz olsun. Can. Baxıblar. Yox, deməyim ki, baxmayıblar, pis olublar. Elə ki, ailəm öldü, getdi. Ondan sonra yavaş-yavaş, hərə öz işini dalacaq. Soyuqlaşdılar. Hə, doğrudan da, ay Yusif kişi. Kaş mən elə bəzən öləydi. Deyirlər ki, kişilər arvatdan yetim qalırlar. Bəli. Vallahi. Kaş mən öləydim, o qalaydı. Mən buna razıyam. Kaş öləydim, bu günü görməyəydim. Balaları ilə midbeyin olardı, o özü pişirəcəkdi, özü yiyəcəkdi, nə lazımdı, öz
hərəkətini eləyəcəkdi. Axı mən təkəm axı. Yusuf dayı, sizi təkliyi bura gətirdi. Hə? Sizi bura, bu studiyaya təkliyi gətirdi. Bir dəqiqə, Yusuf dayı bura niyə gəlib? Reklamlardan sonra biləcəksiniz. Reklamlar.